qardaş, çox xahiş edirəm, mən sənətkar adamam, bana yaraşmaz kiməsə əl qaldırım, kimisə vurum, kimisə söyüm. Mən indiyənə qədər ağzıma söyüş almayan bir insanam. İndiyənə qədər kimisə toyuğuna qış demeyen bir insanam. Başa düşürsən, mənim mahnım, mənim mahnım, şəxsən, Şəmi müəllimin mahnısı. Sənin mahnının bura nə adiyyəti var? Mən xahiş edirəm, özüm haqqında mən informasiya vermək istəyirəm. Mənim mahnım neçə il dalbadal Firkizovs pazarında ilin ən sevilən mahnısı olub. Bax, bax, bir dəqiqə, mən həmişə üstümdə gəzdirirəm bunları. Bax, bax, bu diplom, bu diplom. Bax, Bazarkomun imzası ilə diplom var. Ay kişi, Surqutda, Surqutda. Mən bu suroku kesib, ə? Saxlanmışam da, Surqutda mən kiçik toyda elə oxudum ki, eviyyəsi gəldi, ay, Fəxri Fərman. 37-ci ildə bu. Ay, qardaş, hər neçənci ildə çox xayiş eləm, bir dəqiqədən. Xayiş eləm, provokasiyon suallar verməyin. Ay, mən Niyamətli Musa ilə evdə oturub, nərdə oynayan insanam, başa üçün. Yalçın Rızazadə ilə mən bir yerdə oturub çay içən adamam. Əli Mirəliyev bizim evə 3 dəfə pavaq atıb, ay kişi. Ay, İlhamə Quliyevə mənə, bil sən nə adı verir. Bilsən nə adı verir? İmperator adı qoyub, ay kişi. Ay, nə imperator? İmperator Cavanşir Məmmədova veriblər. Doğrudan, hə? Şey, İmperator Plus adı verir, indi yadıma düşdü. Qardaş, mən elə belə insan... Bir dəqiqə deyəm. Bucə başıma ağrıyır, sənin danışmağından, sənin bu mahnılarından, fanaqramlarından, bu qeydirmə diplomlarından, sən görəm danışan deyilsən. Ay, çox, qardaş. Ay, gəlin bunu danışdı. Ay, qardaş, qurban olun. Ay, o, yaxşı, hər şey danışacam. Ay, eləmə, hər şey danışacam, hər şey. Hər şey, nətər var, nətər var, hamısını danışacam sizə. Şən məllim, elə belə məllim gör, həmin məllim öz sözü demiş məllimlərdəndir.